Hamzayev. Up high. Xəzər ətrafı regionda nüfuzuna görə birinci olan Bakutel sərgisi bu dəfə də ən kiçik ziyarətçisindən böyüyünə dək hər kəsi maraqlandırmağı bacardı. Sərginin keçirildiyi müddət İKT həftəsi kimi xarakterizə olunur və elə pavilyonlardakı ab-havayı da nəzər yetirdikdə yüksək əhvalı sezməyə çətin deyildi. Dünyanın 18 ölkəsini təmsil edən 200-dən artıq şirkəti sanki interaktivlikdə bir-biri ilə rəqabətdə idilər. Viktorinalar, müsabiqələr, əyləncəli proqramların mövcudluğu bunu deməyə əsas verir. Bu dəfəki sərgi həm də Azərbaycanda telefon rabitəsinin yaradılmasının 135 illiyi ilə üst-üstə düşməsi ilə əlamətdardır. Əgər dünya üzrə ilk telefon rabitəsi 1876-cı ildə qurulubsa, ölkəmizdə cəmi 5 il sonra, 1881-ci il dekabrın 6-sında yaranıb. Yeni intellektual mühitin formalaşdığı müstəqil Azərbaycan dövlətinin prioritetlərindən birini məhz İKT-nin inkişafı təşkil edir. Yüksək Texnologiyalar Parkının inkubasiya mərkəzində fəaliyyət göstərən gənclərin yaratdığı oyunlar, yəni Made in Azerbaijan brendli layihələr artıq dünya oyun bazarında öz layiqli yerini tutmaqdadır. Oyunun adı Fatal Fight-dir. İl yarımda artıq bazardadır və Android platformasında 4.6 milyon yükləmə sayı var. Həmçinin Apple Store-da yarım milyona yaxın yükləmə sayımız var. Britaniyada top 10 yüklənən oyunlar siyahısında olmuş. Bu oyunla maraqlanan və oynayan hazırda kəsdən müsahibəni davam elətdirək. Salam aleyküm. Salam. Bir adam müşahidə edirik, görürük çox böyük şövqlə oynayırsınız. Bəli. Təəssüratlarınızı bölüşməyimizi istəyərdik. Çox sözün açığı, çox bəyəndim bu oyunu. Bunu belə bilmirdim. Yəni özünüz oyunçusunuz, yoxsa burada bir iki tərə sınavda gəlir? Şeyildir, mən bu oyunla, mən maraqlanıram bu oyundan. Bu tip oyunlarla? Bu tip oyunlarla, bəli. Mən gözləmirdim sözün açığı belə effekti. Çox bəyəndim. Sosial çəkisinə görə yerli layihələrdən ən üstünü danışan kitabxanadır desə, yəqin ki, yanılmarıq. Söhbət məxsusi olaraq Bakutel 2016 sərgi konferansı üçün nəzərdə tutulmuş və burada təqdim olunan Heydər Əliyev Fondunun dəstəyi ilə həyata keçirilən danışan kitabxanadan gedir. Biz hal-hazırda əyani surətdə həmin o kitabxananın funksiyalarını sizə nümayiş etdirməyə çalışacağıq. Siz elektron kitabxana sisteminə zəng etmisiniz. Zəhmət olmasa janr seçimi edin. Sistem görmə qabiliyyəti məhdud insanlar üçün nəzərdə tutulur və ev telefonlarından heç bir yerə getmədən sadəcə 15-41 nömrəsini yığmaqla bu sistemə qoşuluruq. Seçdiyiniz janr üzrə müəllif seçimi edin. Yusif Vəzir Çəmən Zəminli. İndi isə sərgi konfransın aparıcı yerli və xarici şirkətlərinin təqdim etdikləri xidmət və mallara nəzər salaq. Azkütel MMC, ölkəmizdə 4G texnologiyası əsasında geniş zolaqlı mobil internet xidməti göstərən operatordur. Azərbaycanın ən böyük internet provayderlərindən biridir. Azkütel MMC, Abşeron yarımadasında və regional şəhərlərdə simsiz, limitsiz və yüksək sürətli internet xidməti göstərir. Şirkət mobil internetin son texnologiyası TDD LTE-ni təqdim edir. TDD LTE saniyədə 100 megabitə qədər qəbul etmək sürəti verə bilən qabaqcıl texnologiyadır. Dünyada WiMAX operatorlarının çoxu bu texnologiya seçməkdə müştərilərinə musiqi, video və digər proqramlar yükləmə imkanı verir. İlk mərhələdə biz Bakı şəhərini əldə edəcəyik, sonra Xırdalan və Sumqayıt şəhərlərini. İkinci mərhələdə bütün Abşeron yarımadası əhatə olunacaq. Bu mərhələ başa çatdıqdan sonra WiMAX resursları regionlara da təqdim olunacaq. Elektron hökumət həllər üzrə Qafqazın ən böyük provayderlərindən biri olan Sinam şirkəti. 23 illik fəaliyyəti dövründə Cənubi Qafqaz, Orta Asiya və Yaxın Şərqdə elektron həllər üzrə böyük layihələrin icraçısıdır. Tanzaniya və Tacikistanda elektron vergi sistemi, Serbiyada kadastr sistemi, Əfqanistanda elektron həllər həyata keçirib. Sinam şirkəti öz illər topladığı təcrübəsinə əsasən elektron hökumətin effektiv İKT sahəsində bulut texnologiyaları vasitəsilə effektiv qurulmağa, effektiv icra eləməyə köməkliyi göstərir. Bu sərgidə biz bulut texnologiyaların idarəçilik, mühasibatlıq hesabatı, elektron sənəd dövriyyə sistemi, elektron komers, elektron rəqəmli xəritə, xəritəni biz ictimaiyyətə çatdırırıq. Məlumat hesablama mərkəzi, elektron hökumət portalının operatorudur. Ölkə başçısının elektron hökumətin inkişafı ilə bağlı verdiyi sərəncam və fərmanların nəticəsi olaraq, artıq bu portalda 89 qurum, o cümlədən 41 dövlət təşkilatı və 418 xidmət aktividir. İndiyə də portala edilən müraciətlərin sayı 35 milyondur. Bunun 46% isə bu ilin 11 ayına düşür. Portaldan artıq mobil telefon vasitəsilə də istifadə etmək mümkündür. Sahibkarlar da portaldan daha aktiv istifadə edir. Məsələn, gömrük rəsmiləşdirilməsi xidmətlərinə 300 mindən artıq müraciət qəbul olmuşdur. Bugünə də 100 mindən artıq elektron imza istifadəyə verilmişdir. Hər bir vətəndaş yeni nəsil şəxsiyyət vəsiqəsi elektron imza sertifikatı ilə təmin ediləcək.
Microsoft korporasiyası. Sərgidə iştirakına məqsəd Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasına əsasən hazırladığı Azərbaycan üzrə milli planını geniş kütləyə nümayiş etdirməkdir. Microsoft'un milli planının əsas komponentlərinə ölkədə innovasiya sahəsinin inkişafı, müəssisələrin iqtisadi səmərəliliyinin artırılması və təhsil sisteminin transformasiyası daxildir. Prioritetlerimiz Azərbaycanda qeyri-neft sektorun innovasiya yönümlü inkişafından, Azərbaycanda xərclərin səmərəsinin artırılmasından və eyni zamanda təhsilimizin transformasiyasından ibarətdir. Bu istiqamətdə Microsoft şirkəti Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə sıx əməkdaşlıq edir. Eyni zamanda Təhsil Nazirliyi ilə sıx əməkdaşlıq edirik. Kompüter istehsalının həcminə görə dünyada aparıcı yerlərdən birini tutan Lenovo, Rusiya və MDB məkanında ən dinamik inkişaf edən şirkətlərdən biridir. Azərbaycanda nümayəndəliyi 2015-ci ildə açılan şirkət istehlakçılara məhsulunun bütün çeşidini təqdim edir. Bura kompüter və smartfonlar daxildir. Əsas əlaqə dairəsi isə iri holding və dövlət müəssisələridir. Bakutel sərgisi ona görə maraqlıdır ki, biz burada öz məhsullarımızı nümayiş etdiririk. Bir nümunə göstərim. Məsələn, bu adi notebook oxşasa da xüsusi özəlliyə malikdir. Onu həm də planşet kimi istifadə etmək olar. Biz burada ən son yenilikləri təqdim edirik. Bakutel sərgisi də ölkənizdə İKT-nin inkişafının səviyyəsini nümayiş etdirir. Hesab edirik ki, Azərbaycan telekommunikasiya sahəsində aparıcı ölkələrdən biridir. Bəs ölkədə bu tip sərgi konfransların keçirilməsinin əhəmiyyəti nədən ibarətdir? Əvvəla, ticarət sənaye sərgiləri beynəlxalq əməkdaşlığın dərinləşməsinə və ölkəyə sərmayə axınına səbəb olur. Bilavasitə aid olduqları sahənin uğurlarını nümayiş etdirir və onların inkişaf istiqamətlərini müəyyənləşdirir. Dünyanın beyin mərkəzlərinin iştirakı ilə sahə üzrə problemlər müzakirə olunur, həll yolları tapılır və s. Bu Wi-Fi modem roaming aparatı eyni zamanda təhlükəsizlik kommunikasiya vasitəsidir. Yeni bir sistemdir. Bakutel sərgisində özümüzə tərəfdaş axtarırıq. Sərgi yüksək səviyyədə təşkil edilib. Gələn ildə iştirak etməyi planlaşdırırıq. Bakutel 2016 sərgisi həm də yeni əməkdaşlıqlar üçün ideal bir platformadır və biz hal-hazırda Azərbaycanda iş qurmaqda maraqlı olan subyektlə söhbətimizi davam etdirəcəyik. Hər vaxtınız xeyir olsun. Mərhabalar. Qurmaq istədiyiniz iş barədə zəhmət olmasa məlumat verərdiniz. Çox yaxın zamanda bu ürünlərimizi yurt dışında da satışa açacağız. Azərbaycan da hədəflədiyimiz ölkələrdən birisidir. Yəni bizim burada geliştireceğimiz bir sistemlə sizlər də Türkiyədən istədiyiniz ürünü istədiyiniz şəkildə, ən hızlı şəkildə evinizə qədər təslim alacaqsınız. Üzərinizdə qiyafəti dəyişdirib deneyə biliyorsunuz. Yəni baş hərəkəti ilə. Baş hərəkəti ilə, evet. Ve ürünü seçtikten sonra almak istediğinizde zaten fiyatı, ismi, her şeyi yazıyor. Bakutel 2016 sergi ve konferansı dekabrın ikisine de devam edecek. Rufat Hamzayev, Səidə Şəfiyeva, İlşad Əsənli, Fərəc Babayı, Həftə.